Hər vaxtınız xeyir olsun. Azad Azərbaycan televiziyasında xəbər vaxtıdır. Studiyada İsmail Əmirlidir. Prezident İlham Əliyev Moğolistan prezidenti Uxnagin Xuresux ilə görüşüb. Bu görüşün iki tərəfli münasibətlərin perspektivləri ilə bağlı fikir mübadiləsi aparmaq üçün yaxşı imkan yaratdığını vurğulayan dövlət başçısı siyasi əlaqələrimizin çox yaxşı səviyyədə olduğunu qeyd edərək, iqtisadi sahədə də əməkdaşlıq istiqamətlərinin müəyyənləşdirilməsinin vacibliyini vurğulayıb. Dövlət başçısı bundan əvvəl beynəlxalq tədbirlər çərçivəsində Xuresuxla təmaslarını məmnunluqla xatırlayaraq Moğolistan prezidenti vəzifəsində Azərbaycana ilk səfəri tarixi hadisə kimi dəyərləndirib. Azərbaycana səfərindən böyük məmnunluğunu ifadə edən Moğolistan prezidenti ölkələrimiz arasında 32 ildir diplomatik əlaqələrin qurulduğunu qeyd edərək, Prezident İlham Əliyevi Moğolistana səfərə dəvət edib. Söhbət zamanı ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığından məmnunluq ifadə olunub. Moğolistanda investisiya imkanları barədə fikir mübadiləsi aparılıb. Həmçinin hökumətlərarası komissiyanın yaradılması, turizm, təhsil, kənd təsərrüfatı o cümlədən heyvandarlıq sahələrində əməkdaşlığın perspektivləri müzakirə olunub. Prezident İlham Əliyev Bosniya və Hersaqovinanın rəyasət heyətinin sədri Denis Beçroviç və üzvü Jelka Tsyanoviç ilə də görüşüb. Hazırki dövrdə Azərbaycan ilə Bosniya və Hersaqovina arasında iqtisadi sahədə əməkdaşlığın inkişaf etdirilməsinin zəruriliyini qeyd edən Denis Beçroviç bildirib ki, bu səfər zamanı ölkəsinin Azərbaycan ilə ikitərəfli münasibətlərin inkişafı və dostluq əlaqələrinin möhkəmləndirilməsi istəyini diqqətə çatdırıb. Ölkəsinin iqtisadiyyatının müxtəlif sahələrinə Azərbaycan investisiyasını cəlb etmək marağında olduğunu bildirərək, bu baxımdan Bosniya və Hersaqovinanın infrastruktur və digər sahələrdə Azərbaycan ilə əməkdaşlıqla bağlı təkliflərinin olduğunu deyib. İki ölkə arasında həmrəyliyi, qarşılıqlı hörmət prinsipləri əsasında tərəfdaşlığın inkişafını qeyd edən Prezident İlham Əliyev, torpaqlarımızın işğal altında olduğu zaman Bosniya və Hersaqovinanın Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin dəstəklənməsi məsələsini xatırladı və bunu dostluq əlaqələrimizin nümayişi kimi qiymətləndirib. Söhbət zamanı Cənubi Qafqaz və Balkan regionları arasında əməkdaşlığın perspektivləri ilə bağlı fikir mübadiləsi aparılıb. Müxtəlif sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunub. Prezident İlham Əliyev İraq Respublikasının prezidenti Əbdüllətif Cəmal Rəşid ilə görüşüb. İqlim dəyişmələri və ətraf mühit məsələlərinə xüsusi önəm verdiklərini deyən İraq prezidenti iqlim dəyişmələri mövzusunda əldə olunmuş razılaşmanın icrasının vacibliyinə toxunub. Qonaq müharibələrin və hərbi münaqişələrin ətraf mühitə ən böyük təhlükə yaratdığını qeyd edib. Azərbaycanın nəticəyə yönümlü danışıqlara üstünlük verdiyini deyən Prezident İlham Əliyev vurğulayıb ki, ölkəmiz qlobal iqlim dəyişmələri üzrə dövlətlər arasında həmrəylik yaratmağa və körpülər qurmağa çalışır. COP29-da yeni maliyyə hədəflərinin müəyyən olunmasının önəminə toxunan dövlət başçısı bu tədbirdə iştirak etmək üçün 70 minə yaxın insanın qeydiyyatdan keçdiyini bildirib. Prezident deyib ki, COP-u bəhanə edərək qərb yönümlü mediada Azərbaycana qarşı haqsız hücumlar edilir. Azərbaycan ilə İraq arasında münasibətlərə toxunan dövlət başçısı iki tərəfli hökumətlər arası komissiyanın fəaliyyət göstərdiyini qeyd edib. Prezident İlham Əliyev Əl-Əzhəri Şərifin şeyxi Böyük İmam Əhməd Məhəmməd Əhməd Əl-Tayib ilə görüşüb. COP29-un açılış mərasimi keçirilib. COP28-in prezidenti Sultan Əhməd Əl-Cabir səlahiyyətlərini Muxtar Babayevə ötürüb. Bununla da sədrliyi Azərbaycana təhvil verilib. COP29-un Azərbaycanda növbəti uğurunu qazanacağından əmin olduğunu deyən COP28-in prezidenti Sultan Əhməd Əl-Cabir əlavə edib ki, əməllərimiz sözlərimizdən güclü olmalıdır və əməlimizlə özümüzü göstərməliyik. Azərbaycanın dediyi və şüara çevirdiyi kimi Yaşıl Dünya naminə həmrəy olur. Əməkdaşlıq və tərəfdaşlıq edək. Mərasimdə çıxış edən Muxtar Babayev isə qeyd edib ki, COP29 hər kəs üçün bir fürsətdir və bu fürsəti əldən vermək olmaz. Cənubi Qafqaz regionu böyük çağırışlarla üz-üzədir.
Mesajımız budur ki, Azərbaycan körpü rolunu oynaya bilər. Burada müxtəlif icmaların nümayəndələri toplaşıb. Unutmamalıyıq ki, ortaq dünyamız var. Biz heç vaxt qarşılıqlı əməkdaşlığımızın gətirəcəyi faydaları unutmamalıyıq. Bu mübarizədə yaddan çıxarmamalıyıq ki, hər bir fəaliyyət vacibdir. Xilas etdiyimiz hər bir həyat bizim qələbəmizdir. Hər kəs izləyir və hər kəs gözləyir. Afrika, Asiya, Avropa, Şimali Cənubi Amerika, Karib adaları gözləyir ki, biz bu liderliyi sərgiləyək. Bizim gözləməyə vaxtımız yoxdur. Bakı bulvarında balina sahilə çıxıb. Bu barədə sosial şəbəkələrdə görüntülər yayımlanıb. Bəziləri bunun əyani şahidi olmaq üçün bulvara üst tutub. Məlum olub ki, balina canlı deyil, sadəcə maketdir. Xəzər dənizi sahilində peyda olan bu balina maketi iqlim dəyişikliyinə diqqət çəkmək üçün istifadə edilir. Maket Kapitan Boomer əsəridir. Dünyanın bir çox şəhərində iqlim kataklizmlərinə, nəsli kəsilməkdə olan balıq növlərinə diqqət çəkilməsi üçün hazırlanmış bir layihədir. COP29 konferansı çərçivəsində ekoloji problemlərin həll edilməsi, ekoloji tarazlığın qorunması ilə bağlı görülən tədbirlər bu canlıların yaşaması üçün çox vacibdir. COP29-un yaşıl zonası böyük ziyarətçi marağına səbəb olub. COP29 sədrliyinin təşkili və idarə etdiyi müxtəlif maraqlı tərəflərin bir araya gəldiyi, iqlim dəyişmələri ilə bağlı dinamik müzakirələrin aparıldığı, yaşıl zonaya giriş biletlərinin əldə edilməsi prosesinə start verilib və xeyli bilet əldə olunub. COP29 çərçivəsində yaşıl zonadakı tədbirlərin açılışı olub. Bununla bağlı daha ətraflı məlumatı almaq üçün əməkdaşımız Əhməd Məmmədovla əlaqə yaratmağa çalışacağıq. Əhməd, buyur, eşidirik səni. Hər vaxtınız xeyir olsun, İsmail. Bəli, bugündən etibarən paytaxt Bakı dünyanın bütün diqqətlərini öz üzərinə cəlb edib. Yəni, paytaxtımız COP29 kimi beynəlxalq bir tədbirə ev sahibliyi edir. Bütün dünyanın gözü Bakıdadır. Ən azından biz bunu bu formada ifadə edə bilərik. Dünya liderlərinin paytaxt Bakımıza gəlişi elə bu saatlarda da davam edir və mütəmadi olaraq biz bu prosesi və xəbərləri alırıq. Sizin də qeyd etdiyiniz kimi, mən səhər saatlarından etibarən yaşıl zonadaydım və burada baş verən prosesləri istəyirəm qısa keçid edeyim. Gündəliyimiz kifayət qədər zəngin olub, bir sıra tədbirlərimiz baş tutub, həyata keçirilib. COP29 çərçivəsində yaşıl zonada da, mavi zonada olduğu kimi rəsmi açılış mərasimi baş tutdu. Açılış mərasimi ilk olaraq gənc liderlərinin forumu ilə həyata keçirildi. Bu forum çərçivəsində müxtəlif ölkələri təmsil edən gənclər, onların arasında Fələstindən, Ugandadan, Birləşmiş Krallıqdan və digər ölkələrdən olan gənclər var idi. Hansı ki, iqlim dəyişikliyi, qlobal iqlim dəyişikliyinin həlli, bu istiqamətdə görülə biləcək işlər ilə bağlı müzakirələr aparıldı. Daha sonra isə tədbirlərimizdən biri də təhsillə bağlı idi. Hansı ki, təhsilin qlobal iqlim dəyişikliyinə təsiri mövzusu müzakirə olundu. Burada da kifayət qədər innovativ həll yolları və mümkün proseslər barədə məlumatlar verildi. Qeyd olundu ki, təhsilin bu səviyyədə inkişaf etdirilməsi və ideyaların verilməsi gənc nəslin məhz bu formada yetişdirilməsi gələcəkdə qlobal iqlim dəyişikliklərində onların yeni informasiyaları, eyni zamanda yeni hədəfləri müəyyənləşdirilməsində birbaşa kömək olacaq. COP29 çərçivəsində səhər saatlarından hər birimiz yəqin bu xəbəri izlədiniz və gördünüz ki, Xəzərin sahilində bir balina var idi. Sonradan bəlli oldu ki, həmin balina Belçikalı belə deyək, incəsənət nümayəndələrinin bir əsəridir, bir maketdir. Təbii ki, bu da COP29 çərçivəsində dünyanın diqqətini qlobal iqlim dəyişikliklərinə bu formada çəkmək idi. Çünki onu diqqətə çatdırmaq yerinə düşər ki, dünyanın bir çox ölkələrində biomüxtəlifliyin qorunması prosesi də kifayət qədər diqqətdə olan məsələdir. Niyə görə bu fikri ifadə edirəm? Çünki biomüxtəliflik məsələsində Xəzər dənizinin özü belə günü bugün bu problemdən əziyyət çəkir. Bir vaxtlar Xəzər dənizində kifayət qədər su itilərinin olduğunu biz görürdüksə, indi onların mütəmadi olaraq Xəzərin suyunun geri çəkilməsi səbəbindən və yaxud da neftlə çirklənmiş ərazilərində olması səbəbindən müxtəlif yerlərdə onların sahilə yanalmasına şahid oluruq. Dünyanın bir çox ölkələrində də bu problem var. Məsələn, Norveçdə belə bir statistika da var ki, dünyada təsəvvür edin 100 milyondan çox hər il, yəni köpək balığı ölür, yəni öldürülür. Bunlar müxtəlif səbəblərdən baş verir. Ya onlar hər hansı bir tankerlərlə toqquşurlar, ya öldürülürlər, ovlanırlar və s. Yəni belə delfinlərlə də bağlı eyni məsələ var. Elə COP29 çərçivəsində irəliləyən günlərdə, dəqiqələrdə, saatlarda biomüxtəliflik mövzusu, flora, faunanın qorunması
da diqqətdə saxlanılan mövzulardan biri olacaq. Biz eyni zamanda COP29-un daxilində olan bəzi məsələlərə də istəyirəm toxunum ki, burada yaradılan pavilyonlar, qurulan pavilyonlarla bağlı hamısında xüsusi yaşıl enerjidən istifadə olunur. Bu məlumatı isə az öncə bizə Azərenerji prezidentinin müşaviri özü şəxsən bildirdi və bildirdi ki, burada istifadə olunan internet resurslarından gələn enerji, ərazinin işıqlanması, bir sözlə enerjiyə aid nə varsa COP29 çərçivəsində hamısı xüsusi yaşıl enerji hesabına baş verib. Yəni bunlar belə deyək də bərpa olunan enerji mənbələrindəndir və bu da Azərbaycanın COP29-a necə hazırlaşdığını, bu məsələ hansı töhfələr verdiyini bir daha nümayiş etdirir. Əsas hədəf təbii ki, bu COP29 çərçivəsində bəllidir. Ondan ibarətdir ki, burada əsas maliyyə öhdəliyi məsələsi, yəni dünya ölkələrinin hansı ki tərəflər konfransı adlanır və tərəflər var, bu 195 ölkədən söhbət gedir və tərəflər konfransı bu maliyyə öhdəliklərini müzakirə aparacaqlar və yekun bir nəticəyə gələcəklər və bu nəticənin də hasil olması paytaxt Bakıda baş verəcəksə nə xoş bizə, təbii biz bunu bu formada da ifadə edə bilərik. Ona görə də elə bu COP29-a həm də COP finans deyilməsi də bir növ elə bundan irəli gələn məsələlərdir. Azərbaycanın təbii ki beynəlxalq tədbirlərə ev sahibliyi etməsi ilə bağlı bir təcrübəsi var. Biz bunu qoşulmama hərəkatında da görmüşük və bu ənənə günü bu gün də COP29 çərçivəsində də davam edir. Bir sözlə bütün dünyanın gözünün Bakıda olduğu bir ərəfədə müşahidələrimiz davam edir. Hal-hazırda indi bir məlumatı da istəyirəm qeyd çatdırım ki, COP29-un yaşıl pavilyonlar hissəsinə kifayət qədər böyük maraq var. Çünki bu ərazi ictimaiyyətə açıq bir ərazi olduğundan bura girişdə ödənişsizdir. Və girişdə ödənişsiz olması səbəbindən artıq elə bu proses elan olunundan 2 saat sonra təxminən 5000-dən çox bilet artıq satılmışdır və ziyarətçilər bu ərazilərə gəlir, pavilyonları görürlər. Burada nələrin nümayiş olunduğunu, hansı formada işlərin aparıldığının birbaşa şahidi olurlar. Şirkətlər müxtəlif innovativ yeni həll yolları təqdim edirlər qlobal iqlim dəyişikliyi ilə bağlı. Biz gün ərzində məlumatlar kifayət qədər zəngindir. Mən danışsaq, yəni kifayət qədər çoxlu məlumatlar var. Müşahidələr aparırıq, informasiyalar əldə edirik ki, bunu növbəti efirlərdə sizə və tamaşaçıların da diqqətinə çatdıra bilək. Hələlik mənim COP29 pavilyonuna ərazisindən yaşıl zonadan çatdıracaqlarım bu qədər. Buyurun İsmail, söz yenidən Təşəkkür sizlərə. Edirik Əhməd. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Əhməd Məmmədov idi. Biz isə davam edirik. COP29-a ümidlərimiz böyükdür. Düşünürük ki, COP29-da qarşıya qoyulan bütün məqsədlərə nail olunacaq. Tədbir iştirakçıları ölkəmizdə keçirilən COP29 haqqında təəssüratlarını ATV xəbərlə bölüşərkən belə deyib. I want to congratulate the government of Azerbaijan. Azərbaycan hökumətinə bu mötəbər tədbiri təşkil etdiyinə görə təşəkkür etmək istəyirəm. Hər şey yüksək səviyyədə təşkil olunub. Dayanıqlı enerjinin əsas təşəbbüslərindən biri enerji keçidi ilə dəstəklənməsidir. Bunu müxtəlif istiqamətlərdə edirik. Məsələn, Nigeriya kimi ölkələrə enerji keçidində 6 milyard dolları səfərbər etməyə kömək edirik. Enerji keçidi bizim işimizin böyük hissəsini təşkil edir. Bu məsələdə böyük maneələrdən biri də maliyyə ilə bağlıdır. Ona görə də COP29-a ümidlərimiz böyükdür. It's my first time in the country. İlk dəfədir ölkənizə səfər edirəm. Maliyyə məsələsinin cəmiyyətin bütün nümayəndələri üçün vacib olduğunu düşünürəm. Zənnimcə COP29-da qarşıya qoyulan bütün məqsədlərə nail olunacaq. Biz olduqca müsbət fikirdəyik. Azərbaycan bu tədbirə lazımi səviyyədə hazırlaşıb. It's just amazing how the world has come together in Azerbaijan. Bütün dünyanın Bakıda bir araya gəldiyini görmək möhtəşəmdir. Bu mənim Azərbaycana ilk səfərimdir. Zənnimcə biz hələ indi iqlim dəyişikliyinin fəsadlarını hiss etməyə başlayırıq. COP29-a ümidlərimiz tək maliyyə və iqlim dəyişikliyinə görə deyil, həm də bir sıra digər məqamlara görə böyüdü. Azərbaycan çox mühüm tədbir ev sahibliyi edir. Ölkəmiz COP29-a uğurlu sədriyyə etməklə iqlim dəyişikliyi ilə mübarizədə vacib rol oynayacaq. Tədbirdə iştirak edən beynəlxalq ekspertlər hesab edir ki, bu qlobal problemin həlli üçün ölkələrin əməkdaşlıq edərək birgə fəaliyyət göstərməsi vacibdir. Bu barədə müxtəlif ölkələrin pavilyonlarının yerləşdiyi mavi zonada olan əməkdaşımız Mələk İnqilablı danışacaq. Buyur Mələk, eşidirik səni. Hər vaxtınız xeyir İsmail. İqlim dəyişikliyi və onunla mübarizə sahəsində dünyanın ən böyük tədbiri COP29-dan tərəflər konfransının 29-cu sessiyasından salamlayırıq sizi. Ölkəmiz həqiqətən də sizin də qeyd elədiyiniz kimi iqlim dəyişikliyi sahəsində kifayət qədər uğurlu işlər imza atıb, elə COP29-a da ev sahibliyi etməmizin başlıca səbəblərindən biri məhz budur. Bizim biraz öncə ölkə nümayəndələri ilə söhbətlərimiz baş tutdu və söhbət əsnasında
əsnasında onlar COP29-un iqlim dəyişikliyi, qlobal istiləşmə ilə mübarizə sahəsində olduqca önəmli olduğuna vurğu etdilər. Çünki qlobal istiləşmə elə bir məfhumdur ki, o sərhəd tanımır və onun təsirlərindən, onun mənfi nəticələrindən elə bir ölkə yoxdur ki, əziyyət çəkməsin. Və məhz COP29-un da hədəfinin maliyyə məsələsi, əsas mövzusunun predmetinin maliyyə məsələsi olması olduqca mühüm önəmə sahibdir. Çünki dövlətlərin ən çox belə deyək də problem yaşadığı məsələlərdən biri maliyyə məsələsində ortaq bir qərara gəlməkdir və COP29-un bu məsələdə dünyaya mühüm töhfə verəcəyini bildirdilər və Azərbaycanın bu istiqamətdə atdığı addımlar da həmçinin yüksək qiymətləndirilir. Mən ümumiyyətlə sizə qısa da olsa Azərbaycanın COP29-a gedən yolundan, həmçinin COP tədbirlərinin qısa tarixindən danışmaq istərdim. 1980-ci illərdən etibarən akademiklər, ümumiyyətlə iqlim dəyişikliyi sahəsində fəaliyyət göstərən mütəxəssislər dünyanın elə bir həddə gəldiyini bildirdilər ki, o sənayedən əvvəlki dövrə çatmalı olduğunu, yəni 18-ci əsrdən olduğu belə deyək də atmosferə sahib olmalı olduğunu vurğuladılar. Çünki bu dövrdən etibarən sənayeləşmə atmosferdə kifayət qədər istixana qazlarının toplaşmasına gətirib çıxarıb və 90-cı illərin əvvəllərindən etibarən tərəflər dediyimiz ölkələr toplaşaraq COP tədbirlərini keçirməyə başladılar. İlk belə deyək də COP tədbirlərinin 3 əsas müqaviləsi var. Bunlardan biri 1992-ci ildə imzalanan çərçivə konvensiyasıdır. Digəri 1997-ci ildə Yaponiyanın Kyoto şəhərində imzalanmış məşhur Kyoto protokoludur. Digər bir müqavilə isə 2015-ci ildə COP21 tədbirində Fransada keçirilən Parisdə baş tutan Paris müqaviləsidir. Hansı ki, elə məhz bugünkü COP tədbirlərinin də ardıcıl olaraq əsasında dayandığı müqavilə məhz budur. Və həmin müqaviləyə əsasən dövlətlər qlobal istiləşmənin həddini 2 dərəcəyə, əgər mümkünsə 1,5 dərəcəyə qədər azaltmalıdırlar və bu səviyyədə saxlamalıdırlar. Məhz dünya ölkələrinin də toplaşma məqsədləri, hədəfləri bugün məhz budur. Azərbaycan da bu sayədə kifayət qədər iddialı və təsirli işlərə imza atıb. Sizin də qeyd elədiyiniz kimi, elə hazırda mənim olduğum ərazidə Blue Zona'da, Mavi Zona'da yerləşən Azərbaycan pavilyonudur. Bu pavilyonu istərdim ki ekranlara gətirək. Bu pavilyonda Azərbaycanın yaşıl enerji sahəsində atdığı addımlar ekranlara gətirilir. Əgər pavilyona da diqqət yetirsəz, buradakı ekranlarda Azərbaycanın yaşıl enerji sahəsində investorları cəlb etməsi, bununla bağlı imza atdığı müqavilələr, külək enerjisi, günəş enerjisi, ümumiyyətlə yaşıl energetika ilə bağlı atılan bütün iddialı addımlarla bağlı görüntülər ekranlara gətirilibdir. Azərbaycanın dayanıqlı inkişaf hədəfləri ilə bağlı görüntüləri görə bilərsiniz burada. Bundan başqa Azərbaycan pavilyonunda biz Azərbaycanı tərənnüm edən, onun adət-ənənələrini, milli mətbəxini tərənnüm edən detallara rast gələ bilərik. Burada Azərbaycanın milli mətbəxinə aid çay, şirniyyatlar burada təqdim edilir. Bundan başqa mən qeyd eləmək istərdim ki, Azərbaycan pavilyonu ilə yanaşı digər ölkələrin də bu ərazidə, bu sahədə pavilyonları yer alır. Elə məhz Azərbaycan pavilyonunun düz önündə siz Birləşmiş Ərəb Əmirliklərinin pavilyonuna rast gələ bilərsiniz. Hansı ki, ötən il məhz COP28 tədbirinə ev sahibliyi edən ölkə Birləşmiş Ərəb Əmirliyi oldu. Bu sahədə siz həmin ölkənin tarixinə və yaşıl enerji sahəsində imza atdığı işlərlə bağlı müəyyən belə deyək də, rəsimlərə rast gələ bilərsiniz. Azərbaycan pavilyonunda mən onu da qeyd eləmək istəyirəm. Dərdim ki, az öncə Uşaqlar, Gənclər İqlim Fəaliyyəti adlı müqavilə imzalandı və müqavilənin imzalama mərasimində Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və UNICEF-in nümayəndəsi, UNICEF-in icraçı direktoru Ketrin Rassel'in iştirak edəcəyi gözlənilir. Bizim isə bu saata çatdıracaqlarımız bundan ibarət idi. İsmail, söz sizdədir. Təşəkkür edirik Mələk, həm fikirlərinlə, həm də görüntülərinlə bizi daha ətraflı məlumatlandırdığın üçün xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Mələk İnqilablı idi.
Bakıda keçirilən COP29 konferansı ilə əlaqədar bugündən etibarən 3 gün ərzində Bakının bir sıra küçə və prospektlərində Havalimanı şossesi, Heydər Əliyev və Neftçilər prospekti, Yusif Səfərov, Niyazi, İstiqlaliyyət, Lermontov, Mikail Hüseynov, Xəqani Rüstəmov, Teymur Elçin və Mehdi Hüseyin küçələrində məhdudiyyət tətbiq edilib. Şəhərin əsas küçə və prospektlərində tətbiq edilən nəqliyyat məhdudiyyətləri səbəbindən sərnişinlərə havalimanına vaxtında və rahat çatmaq üçün alternativ marşrutlardan və ictimai nəqliyyatdan istifadə etmələri tövsiyə olunur. Şəhər mərkəzindən havalimanına gələn sürücülər zığ şossesi ilə hərəkət edə Bilgəfə, Maşdağa istiqamətindən gələnlər isə Mərdəkan və Şüvəlan vasitəsilə zığ şossesinə çıxa bilərlər. COP29 müddətində sərnişinlərin Heydər Əliyev Beynəlxalq Aeroportuna rahat çatması məqsədi ilə H1 və H2 ekspres avtobusları fasiləsiz fəaliyyət göstərəcək. Bu avtobuslar 28 may metro stansiyasından 10 dəqiqəlik hərəkət intervalı ilə Əhmədli metro stansiyasından isə 15 dəqiqədən bir yola düşür. Qeyd edək ki, 14 noyabra qədər bu ictimai nəqliyyat vasitələrində gediş haqqı ödənişsizdir. Sumqayıtda 2 nəfər bıçaqlanıb. Məlumata görə hadisə qonşular arasında mübahisə zamanı baş verib. 32 yaşlı Vüsal Məmmədov həmyaşlı Zahir İsmayılovu bıçaqlayıb. Daha sonra isə o 27 yaşlı Ceyhun Xəlifzadəyə çoxsaylı bıçaq xəsarətləri yetirib. Zahir İsmayılov xəstəxanaya yerləşdirilib. Vəziyyəti stabil qiymətləndirilir. Ceyhun Xəlifzadə isə xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə bir nəfəri öldürməkdə, digərini yaralamaqda şübhəli bilinən Vüsal Məmmədov saxlanılıb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Axşam saatlarında Göyçayın Məhəmmədəmin Rəsulzadə küçəsində yoldan çıxan avtomobil maniyəyə çırpılıb. Qəza nəticəsində 3 nəfər 17 yaşlı Fikrət Məmmədov, 20 yaşlı İbrahim Adı Gözəlov və 20 yaşlı Nurlan Daşdəmirov ağır bədən xəsarətləri alıblar. Xəsarət alanlar təcili tibbi yardım briqadasının köməyi ilə Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb və onlara ilkin tibbi yardım göstərilib. Qəzanın sürücüsünün avtomobili idarə etməni itirməsi səbəbindən baş verdiyi bildirilir. Fakt araşdırılır. Gəncədə ikinci əl avtomobil ehtiyat hissələrinin satışı mağazasında anidən yanğın başlayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Ümumi ərazisi 1600 kvadrat metr olan obyektin 350 kvadrat metrlik çardaq hissəsi və 200 kvadrat metr olan ikinci əl ehtiyat hissələrinin saxlanıldığı anbar yanıb. Hadisə zamanı 400 kvadrat metrlik gündəlik ərzaq məhsullarının saxlanıldığı anbar yanğından mühafizə olunub. Yanğın söndürülüb. Hadisənin baş vermə səbəbləri araşdırılır. İsrail ordusunun blokadadakı Qəzza zolağına son 24 saat ərzində indirdiyi zərbələr nəticəsində ən azı 52 fələstinli həyatını itirib. Bu barədə Qətərin Əl-Cəzirə telekanalı xəbər yayıb. Fələstin anklavının Səhiyyə Nazirliyinin məlumatlarına görə 2023-cü ilin oktyabrından bəri Fələstin-İsrail münaqişəsi nəticəsində ümumi ölənlərin sayı 43.603 nəfəri keçib. Yaralıların sayı isə 102.929 nəfərə çatıb. Bu arada İsrail ordusu Qəzza zolağının şimalında İslami Cihad qruplaşmasının əməliyyat qərərgahının rəhbəri Məhəmməd Əbu Sahili zərərsizləşdirdiyini açıqlayıb. Əbu Sahil İslami Cihad təşkilatının mühüm fiquru olub və Həmas hərəkatı ilə birlikdə İsrailin mülkü və hərbi hədəflərinə qarşı hücumlar həyata keçirib. İsrail hərbi hava qüvvələri Livanın şimal-şərqində Hizbullah hədəflərinə iri miqyaslı zərbələr indirib. Nəticədə azı 12 nəfər ölüb. Onlarla insan yaralanıb. İsrailin Suriye ilə sərhəddə yerləşən Əl-Qəsr kəndinə hücum nəticəsində isə daha 5 nəfər həlak olub. Cənubda İsrailə məxsus pilotsuz təyyarənin təcili yardım qruplarını vurması nəticəsində 3 tibbi işçisi həlak olub. Səhər saatlarında İsrail təyyarələri Livanın şimalındakı Kaservan, Cibeyl əyalətində Almat kəndinə hava hücumu həyata keçirib. Nəticədə Beka vadisindən ora qaçan Livanlı ailələrdən 23 nəfərin öldürüldüyü, ölənlər arasında uşaqlar və qadınların da olduğu bildirilir. Məlumata görə Livandan Suriyaya son 24 saat ərzində 3253 nəfər keçib.
İsrailin baş naziri Benjamin Netanyahu Livanda yüzlərlə pager partlayışına səbəb olan əməliyyatda ölkəsinin iştirak etdiyini ilk dəfə itiraf edib. Bu barədə onun mətbuat katibi Ömer Dosri Frans Presə müsahibəsində bildirib. Onun sözlərinə görə Netanyahu Hizbullah hərəkatının üzvlərinə qarşı əməliyyatı təsdiqləyib. Qeyd edək ki, Livanda pagerlərin kütləvi partlaması bu il sentyabrın 17-18-də qeyd alınmışdı və nəticədə xeyli sayda ölən və yaralılar olmuşdu. Birləşmiş Ştatlarda meşə yanğınları ölkənin şimal-şərqinin 27 milyon sakinini təhdid edir. Güclü külək və təxminən 25-30% nisbi rütubət meşə yanğınlarının qarşısını almaqda çətinlik yaradır. Xüsusilə New York və Boston şəhərlərini təhlükə altında qoyur. New York Yanğından Mühafizə İdarəsinin məlumatına görə təkcə bu ay şəhər yaxınlığında mindən çox yanğın baş verib. Aktiv meşə yanğınları xüsusilə New York bölgəsində havanın keyfiyyəti ilə bağlı narahatlıqları artırır. Belə bu saatda çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.